Samux rayonu icra hakimiyyətinin təşkilatçılığı ilə şəhid ailələr üzvlərinin Şuşuya səfəri təşkil edilib. Səfərdə rayon icra hakimiyyətinin məsul şəxsləri və torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşlərdə şəhidlik zirvəsinə ucalan qəhrəman oğulların valideynləri iştirak ediblər. Şəhid ailələri Samuxdan Şuşuya ilk dəfə təşkil olunan səfərin əhəmiyyətini vurğulayıblar. Bu kimi səfərlərin vaxtaşırı təşkil olunmasının əhəmiyyətinə diqqət çəkiblər. Səfər zamanı Samux sakinləri Şuşa, Ağdam və Füzuli şəhərləri yerləşən tarixi, mədəni və dini abidələri ziyarət edəcəklər. İşğaldan azad olunan ərazilərdə həyata keçirilən geniş miqyaslı yenidən qurma işləri ilə tanış olacaqlar. Təhlükəsizliyin təmin olunması məqsədi ilə səfər polis əməkdaşlarının müşahidəti ilə təşkil edilir. Bizim evlatlarımızın, qazilərimizin, şəhidlərimizin ədaləti sayəsində, onların döyüşləri sayəsində biz ədalət bərpa olundu və biz bu üçü gündə Şuşaya getməyə imkan tapa bildik. Ali Baş Komandanımıza əlbəttə ki, ona görə çox böyük razıyam ki, bugünkü gündə bizə belə bir şəraiti yaratdı. Biz bugün alnı açıq Şuşa şəhərimizə belə turlar təşkil edə bilirik, gedib gəzə bilirik, arzularımızı həyata keçirə bilirik. Övladlarının qanı tökülən hər daşında, hər qarışında, övladlarının son nəfəsinin hopduğu o torpaqlara indi valideynlərinin, doğmalarının ayaq basması qədər əslində müdrük bir hiss ola bilməz, bu qədər doğma bir hiss ola bilməz. Ona görə də Allahdan bütün şəhid valideynlərinə səbir diləyirik, bütün şəhidlərimizə isə rəhmət diləyirik ki, onlar bizim hər birimizi ən ali arzumuza çatdırdılar.